2005-ci ildə may ayında mən eşidəndə ki, Yerevanda, Ermənistanda Talış beynəlxalq konferansı keçirdirlər. Dostlar, bunu yəqin ki, çox getməyəcəm, təkrarlamayacağım. Həmin o konferansı ilk dəfə olaraq darmadağın eləyənlərdən biri də şəxsən mən və tərəfdaşlarım oldu. O vaxtı mən indi moderatordan xahiş edirəm ki, hissə isə mən danışdıqca həmin o bəyanatımdan parçaları verəsin, 2005-ci ilin may ayının 18-də təsəvvür edin ki, həm Talıski konferansı Protiv Yuparadini Uje Vstubli Mnogi Politiski Sili Pravozlaşıqnik Azərbaycana bax, orada görürsünüz ki, İlal Mamedov Pastupivşov Redaksiya Regnu takşı kritikuyitsa Pravideni Padovna Vruda Meripriyatev Yerevani. Mən o vaxtı baxın, o Yerevanda olan həmin o konferansı, bax, orada da konferansı sonra həmin ki, bugünkü Astriyanki adı xatırlanır, həmin o konferansın təşkilat komitəsində biri də o idi. Mən qətiyyətlə bu konferansın əleyhinə qalxdım və ora kim getmək istəyir ki, onlara da müraciət edin ki, dərhal dayandırılmalıdır. Mənə hətta deyəndə ki, bəs nə üçün axı Bakıda, Azərbaycanda heç yerdə imkan vermirlər konferanslarımızı keçirmək, belə bir şans yaralıb Ermənistanda, dedim, bəs biz unutmuruq ki, Azərbaycan, Ermənistan Azərbaycanla müharibə şəraitində Qarabağ problemi olduğu bir halda biz hansı milli qeyrətlə gedib o düşmən ocağında bir elmi konferans keçirdə bilərik? Bu bizim Talış əxlaqımıza sıxışarmı? Biz namərd deyilik. Lap imkan vermirlər deyək bizim konferansı vətəndə keçirməyə. Hərçənd ki, bax, həmin o bəyanatı kim tapa bilsə var internet saytlarında. Mən onunla bir neçə ay öncə səfirliklə görüşdüm Moskvada. Çox xahiş etdim ki, Bakıda müəyyən tədbirlər keçirilsin. Bakıda müəyyən bunlara şərait yazılsın. Belə bir qaşınmayan yerdə qan çıxartmayaq dedim. Əfsus, mənim dediklərim elə özümə qaldı. O konferansdan əlbəttə ki, mən o bəyanatda yazdığım kimi ermənilər heç də xoş niyyətləri yox idi. Əgər o xoş niyyət olsaydı, ümumiyyətlə, o sovet illərində mən eşitməmişdim ki, bir erməni hansı isə bir alimi Talış haqqında bir maraqlı bir əsər ortaya qoymuşdu. Yox idi. Əlbəttə ki, bu bir siyasi oyun idi. Əlbəttə ki, bu öz məqsədlərinə xidmət idi. Məni tanıyanlar, bilənlər bilir ki, nə qədər istər hal cəhbəsi hükməti dövründə, istər ondan sonraki və əvvəlki dövrlərdə, nə qədər biz müxalif mövqi hakimiyyəti olsaq da, heç vaxt, heç bir zaman namərd mövqi tutmamış, həmişə erməni işğalçılarına qarşı cəsarətlə mövqimizi bildirmiş, 70-ci illərdən mən rəhbərlik edəm istədi partiya, istər digər yerdə dəfələrlə talışlara, dostlarıma tövsiyə etmişəm ki, hər hansı bir formada ermənilərlə əməkdaşlıq etmək olmaz. Hətta elmi müstəvidə də. Ta o vaxta cən ki, sülh yaranacaq, yenə də o sovet illərində olduğu kimi, o başqa söhbət. Mən eşidəndə ki, zindanda olanda eşidəndə ki, Şuşada Talış radiosu açılır. Qəbşədə Şuşi danışır, Şuşi deyilir. Mən günlərim faciəyə çevrildi. Axı, mən bunun üçün mübarizə aparmamışam. Heç bir bəyanatı vermədim. Amma bütün o ilk dəfə sizin qarşınızda etiraf edirəm. Mən yata bilmirdim, düşünə bilmirdim. Bu ağrılar, biz xain deyilik. Ora gedib, Yerevanın bazarlarında gedib, güya ermənilərin xoş yaşamını təbliğ edən Talış mı? Yox, Talış ola bilməzdi. Axtarıb tapılsa, o nə türkdür, nə bir başqa bir millət, mücərrəd bir millətə məxsus olan bir xəyanatkardır, xaindir. Vətənimizin Azərbaycanımızda bütün xalqların birgə əl-ələ verdiyi, döyüşdüyü bir ölkədə, bir məqamda
ona düşmən kəsilmiş olan bir dövlətdə hər hansı bir tədbirin qəti şəkildə əleyhdarı olmuşuq. Təəssüf. Mən İqbala da deyirdim ki, hətta jurnalda görəndə də doğrudan bax sizdən gizlətmirəm. İqbal da gülərək öz xarakterinə məxsus olan o dedi, ay müəllim, o talışların bir etnografiyasına bağlı. O birisi erməni deyək ki, talış və Azəri dilinin müqayisəli bir yaz. O, yenə də təkrar edirəm, Belarusiyanın əhvali ruhiyyəsi, bir internasional bir əhvali ruhiyyədir. Burada qeyri adı heç nə yox idi. Amma görünür, həmin o, bizim o dediyimiz, bayaq etdiyimiz o xainlər, başqaları İqbalın əleyhinə nələr yazmır, nələr kiməsə çatdırmır, güya bax, belə İqbal ermənilərlə əməkdaşlıq edir. Və İqbal həbs olunur. İqbalın barəsində artıq deməli 24 iyulda məhkəmə 4 ay azadlıqdan məhrum edir. 25-də rəsmi artıq televiziya, mətbuat, hakimiyyət ölülü, bütün mətbuat, az qala, İqbalı, ağır, cinayətkar bir insan elan edir. Açıq, aşkar şəkildə onun təqsirsizlik, prezumpsiya haqqı tapdalanır. Cəmiyyət arasında, insanlar arasında, millətlər arasında açıq aşkar qarşı durma yaradılır. Talış xalqı həm hakimiyyətə qarşı, talış həm türklərə və digər xalqa qarşı qaldırılır. Virtual məhkəmə. Virtual məhkəmə, bağışlayın, virtual vətəndaş müharibəsi başlanır. Yəni, o hakimiyyət yönlə həmin ki, mən istəmirəm, moderatordan xahiş edirəm, keçir, verməsin o videonu. Televizorda var, baxa bilərsiniz. Biz niyyətim var idi ona. Baxarsınız, ATV-yə, ATV kanalı, Xəzər TV kanalı, bütün hakimiyyət yönlü mətbuat, güyabuz, nə bilim, Qarnik Asatyan adlı bir erməninə Skype danışığında məxfi məlumatları, nə bilim, yayır, danışıb. İlahi, bu 35 yaşlı, bu ömrünü, həyatını kitabxanalarda keçirilən bu gənc, görəsən, Belarusiyada yaşamış vətəndaş nə məxfi məlumatları satırdı bu Ermənistana, Qarnik Asatyana. Qarnik Asatyan yeri gəlmişkən deyim, özü də bir alimdir, professordur. Bizim həmin o mətbuatda bildirilir ki, bəs o xüsusi xidmət orqanlarının, nə bilim, üçüncü şərşünaslıq, güya ki, bizim Azərbaycanın şərşünaslıq institutunda və yaxud digər ictimai institutlarında bunlar çox azaddırlar, aliblər. Güya bunlara bir azadlıq vermişik. Xeyr. Elə bizim ölkəmizdə də təəssüf ki, adətən bu şərşünaslıq institutları və digər institutlara alimləri heç bir azadlıqda malik deyil. Beləliklə, təqsirsizlik prezumpsiya haqqı bu gəncin kobud şəkildə pozulur. Əvvəlcədən artıq o cinayətkar, əvvəlcədən artıq o ermənilərlə iş birliyində suçlandığı göstərilir. Nə var ki, onun bir-iki məqalə hansısa erməninin bayaq göstərdik bir tarz Milli Akademisində çap olunur. Skype-da da uzaq başı, laf tutaq ki, Skype-da danışır qarniklə, nə danışacaqdır? Filan cümlədə filan hərfi götürülür, filan sözü. Yəni, bu bir redaktorun məqala müəllifinə bir dialogundan başqa bir şey ola bilməzdi və inanın ki, heç nə də ortaya qoyula bilməyəcək. Mən onun vəkilindən, bu 31-də vəkilindən soruşanda ki, əhval rübiyyəsi İqbalın necədir? Dedi, elə gülə-gülə gəldi bizimlə görüşdü, gülə-gülə ayrıldı. Ona xas olan o təbəssüm, ona xas olan o doğrudan da nə üçün həbs edildiyini bəlkə də hələ də başa düşmür. Bilmir.